Hər vaxtınız xeyir olsun, kanalın izləyicilərə hər birinizə salamlayıram. Qəzetlər nə yazır? Proqramını izləyirsiniz. Sizinlə isə studiyada Fərid İmradov. Bugün də 18 mart tarixi üçün Azərbaycanda fəaliyyət göstərən qəzetlərin nə yazdığını sizin diqqətinizə çatdıracağam və bir qədər də şərh edəcəm. Azərbaycan general-leytenantı Rövşən Əkbərovun həbsi ölkədə bir xeyli müzakirəyə səbəb oldu. Hərbi ekspertlər, jurnalistlər, siyasilər bu həbslə bağlı danışdılar və Rey Kərimoğlu Qarabağ qazisi belə bir açıqlama verib ki, tutulası, həbs olunması generallarımız hələ də var və daha iki generalın həbsi gözlənilir. Rey Kərimoğlu qeyd edib ki, keçmiş baş qərargah rəisi Nəcməddin Sadıqovun həbsini gözləyərkən Rövşən Əkbərovun cəzalandırılması xəbərini oxuduq. Deməli, bizim bilmədiyimiz məqamlar da var. Hər halda Müdafiə Nazirliyinin cəzalandırılmalı xeyli adam var. Məsələn, Nəcməddin Sadıqovun bacısı oğlu Ramil Əsgərov, Şimal istiqamətində korpus komandiri Xəqani Cəbrayılov və başqaları, hətta əsgərlər də Cəbrayılovdan şikayətlənərək onun həbs edilməsini tələb edirlər. İnşallah Azərbaycan ordusunda cinayət törətmiş inkişafa mane olan hər kəs layiqli cəzasını alar deyə Rey Kərimoğlu Şərq qəzetinə açıqlama verib və Şərq qəzeti bu məsələyə toxunub. Bildirim ki, Azərbaycanın Müdafiə Nazirliyində cinayətlər təkcə Rövşən Əkbərovun, Nəcməddin Sadıqovun cinayəti ilə yekunlaşmır. Tətər hadisələr deyilən bir iş var. Tətər hadisələrində xeyli sayda öldürülən, zərər çəkən, döyülən, işgəncə verilən həbsçilərimiz var ki, onların bir çoxu hələ də həbsdədir. Həmçinin Şərq qəzeti yazır ki, bazar ot tutub yanır. Bununla bağlı Şərq qəzetinə danışan iqtisadçı ekspert Real İcra Katibi Nadir Cəfəli qeyd edib ki, gərək məmurlar iqtisadiyyatın idarə edilməsindən uzaqlaşdırılsınlar və rəqabət məcəlləsi tətbiq olunsun. Rəqabət məcəlləsi 2008-ci ildə oxunuşa çıxarıldı, lakin hələ də qəbul olunmayıb. Əslində, rəqabət məcəlləsinin qəbul olunması problem həll demək deyil. Lakin bu demək deyil ki, problem dərhal həllini tapacaq. Gərək məmurlar iqtisadiyyatından uzaqlaşsınlar, gömrük məcəlləsinin dəyişikliyi olunsun. Rəqabətli şəraitin yaradılması üçün oyunçuların sayı artsın. Oyunçular deyər ki, yəni burada sahibkarlar nəzərdə tutur Natiq Cəhvəli. Belə olsa, bazarda qiymətlər də tənzimlənər, yəni hökumət inzibati metodlarla deyil, əlində olan iqtisadi alətlərlə qiyməti tənzimləməyə çalışmalıdır. Əlbəttə, dizel yanacağının bağlaşması dünyada ərzaq məhsullarının indeksinin artması kimi obyektiv səbəblər də söz gedən məqama təsir edir deyə Şərq qəzetinə Natiq Cəhvəli bildirib. Azərbaycanda fəaliyyət göstərən qəzetlərdən biri də 3 nöqtə qəzetidir və 3 nöqtə qəzeti 18 mart tarixli tirajı üçün yazır ki, prokurorluq Rövşən Əkbərovun həbsinin təfərrüatlarını açıqladı. Belə ki, Azərbaycan Respublikası vətəndaşı 1965-ci il təvəllüdlü Əkbərov Rövşən Telmanoğlunun 31 may 2001-ci il tarixindən 1 iyun 2001-ci il tarixində keçən gecə Kiyev şəhəri Dektyarov küçəsi 7 ünvanda yerləşən Sikora kafesində yeyib içdikdən sonra saat təxminən 3-4 radələrində həmin kafenin yaxınlığında Əliyev Elçin Fəda yolu ilə aralarında yaranmış cüzi münaqişə səbəbindən xudqanlıq niyyəti ilə Elçin Əliyevin ürək nahiyəsində kəsici deşici predmetlə xəsarət yetirərək sonuncunun qəsdən öldürülməsində şübhələr üçün əsaslar müəyyən edilmişdi. 15 mart 2021-ci il tarixində Rövşən Əkbərov Cinayət Məcəlləsinin 120.2.2 qəsdən adam öldürmə və 221.3-cü xudqanlıq maddələri ilə təqsirlənən şəxs qismində cəlb edilməklə ona həmin maddələrlə ittiham elan edilmiş və baş prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin həmin tarixli qərarı ilə barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Baş prokurorluq bu qəbuldə olan məlumatların həssaslığına nəzərə alaraq kütləvi informasiya vasitələrində dəqiqləşdirilməmiş məlumatların yayılmamasını və onlara istinad edilməməsini xahiş edir və Rövşən Əkbərov əslində qeyd etdiyim kimi həbsi Azərbaycanda bir xeyli müzakirə səbəb oldu. Bir çox siyasilər isə onun 20 il bundan öncə cinayət əmələ görə yox, orduda etdiyi cinayət əməllərinə görə həbs olunduğunu bildirirlər. Çünki Azərbaycan Müdafiə Nazirliyində təhdir hadisələr kimi bir iş var. Təhdir hadisələrində onlarla insan zərər çəkib, bir xeyli insan öldürülüb, həbs olunub və onların bir çoxunu da təşkilatlar siyasi məhbus elan edib. Eyni zamanda 3 nöqtə qəzeti yazır ki, Zakir Həsənov azad edilən ərazilərdə korpus komandirləri ilə görüşüb. Deməli, Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrinin Ali Baş Komandanı İlham Əliyevin göstərişinə əsasən işğaldan azad edilmiş ərazilərdə dislokasiya olunan bölmələrin sosial məişət şəraitinin yaxşılaşdırılması istiqamətində aparılan işlər davam etdirilir. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və
və Nazirliyin rəhbər heyəti işğaldan azad edilmiş ərazilər dislokasiya olunan iki bölmədə aparılan işlərlə tanış olaraq model tipli komplekslərə baxış keçirib və çay süfrəsi arxasında hərbi qulluqçularla xeyli söhbət aparıb deyə qəzet yazır. Eyni zamanda qəzet yazır ki, Ermənistan sərhəddəki ərazilərimizdən geri çəkilir. Bu barədə hərbi ekspert şair Ramaldanovun müsahibəsini dərc eləyiblər. Ekspert qeyd edir ki, hələlik Qazaxın işğal altındakı 7 kəndi də ermənilərin nəzarətindədir. Azərbaycan təhvil verilməyib, indi Qubadlı, Laçın, Kəlbəcə və digər rayonlarda rayonlardan keçən sərhədlər dəqiqləşdirilir. Bu istiqamətdə işlər gedir. Mən düşünürəm ki, Ermənistanla dövlət sərhədimiz tam dəqiqləşdirilərdən sonra Qazaxın da 7 kəndinin məsələsi həll olunacaq. Çünki üç sərhədli bəyanatda bununla əlaqəli imzalanmış sənəd var. Sadəcə bu sənədi icra etmək üçün zaman lazımdır. Vaxt gəlib çatanda o məsələlər də öz həllini tapacaq deyə Ramaldanov qeyd edib. Həmçinin Azərbaycanda fəaliyyət göstərən qəzetlərdən biri də Paralel qəzetidir və Paralel qəzeti Ermənistan ərazilərimizə hərbi göndərmək cəhdlərinə son qoymalıdır başlıqlı bir məqaləni dərc eləyib. Bu sözlər Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramova aiddir. Üç tərəfli bəyanatların bir sıra müddəalarının uğurla yerinə yetirilməsinə baxmayaraq, bəzi məqamlarda Ermənistanın konstruktiv yanaşmanı görmürük. Bunu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov martın 17-sində Bakıda Slovakiyanın Xarici və Avropa İşlər Naziri İvan Korsokova birgə keçirdiyi mətbuat konfransında deyib, o bildirir ki, üç tərəfli bəyanata əsasən Ermənistan ərazilərimizdən bütün hərbi hissələrin çıxarılmasına dair özəliklər götürüb. Belə olan təqdirdə biz bir daha bu faktı qarşıların diqqətinə çatdırmaq istəyirdik ki, Azərbaycan ərazisinə hər hansı hərbi hissələrin göndərilməsi cəhdlərinə son qoyulmalıdır deyə nazir vurğulayıb. Eyni zamanda Pakistanın Ermənistan dövlət kimi tanınması üçün şərti başlıqlı bir məqaləni dərc edib Paralel qəzeti. Qəzet qeyd edir ki, Azərbaycanla münasibətlər Pakistan üçün prioritetdir. Bunu Pakistanın Azərbaycandakı səfiri Bilal Hayi, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi və bu ölkənin Azərbaycandakı səfirliyi tərəfindən təşkil edilən Pakistan bugün seminarı zamanı deyib. O qeyd edir ki, bir çox ölkələrlə münasibətlərimizi yaxşılaşdırmağa çalışırıq. Pakistan Ermənistan dövlət kimi tanımır. Ermənistanla birbaşa münaqişəmiz yoxdur. Mövqeyimiz Ermənistanın Azərbaycan ərazilərini işğal etməsi ilə əlaqədardır. Azərbaycanla Ermənistan arasında həll olunmamış məsələ qalmazsa, gələcəkdə Ermənistanla münasibətləri də normallaşdırmağa hazırıq deyə sədri bildirib. Amerika Birləşmiş Ştatları Rusiyaya qarşı yeni sanksiyalar tətbiq edə bilər. Bu barədə Ədalət qəzeti yazıb. Qəzet yazır ki, ABŞ hakimiyyəti növbəti həftədən etibarən Rusiyaya qarşı bir sıra yeni sanksiyalar tətbiq edə bilər. Qəzet yazır ki, sanksiyalar səbəb kimi Rusiyanın ABŞ-da keçirilən 2020-ci il seçki kampaniyasına müdaxilə etməsi göstərilir. Həmçinin Vaşinqtonun İrana qarşı da sanksiyalar tətbiq edə biləcəyi istisna olunmur. Həmçinin qəzet yazır ki, Şoygu adamdakı Türkiyə, Rusiya birgə monitorinq mərkəzindən danışdı. Nə danışıb bunları, mən sizin diqqətinizə çatdırım. Rusiya ilə Türkiyə arasında münasibətlərin qurulması çox mürəkkəb, eyni zamanda səmərəli bir işdir. Bu sözləri Rusiyanın müdafiə naziri Sergey Şoygu deyib. O bildirir ki, Rusiya ilə Türkiyə mümkünsüz görünən yerdə də kompromislər tapmağı bacarırlar. Məsələn, İdlib deklasiyası sonrası, ümumiyyətlə bizim fikrimizə görə Suriyada oxşar zonaların yaradılması bu cür münaqişələrin həllində yeni səhifə və yeni mexanizmlər açıb. Şoygu Rusiyanın Türkiyə ilə birgə Suriyanın şimalında patrol işlərini aparacağını da xatırladır. O bildirib ki, biz birlikdə terroristlarla mübarizə aparırıq, birlikdə işləyirik, orta hava məkanından istifadə edirik, bir çox keçid məntəqəsini tənzimləyirik, onları nəzarət edirik, birlikdə qaçqınların problemləri ilə məşğul oluruq. Rusiya Müdafiə Naziri adında yerləşən Türkiyə-Rusiya birgə monitorinq mərkəzindən də danışıb. O bildirib ki, bu çox da sadə olmayan bir əməliyyatdır. Bunu yalnız bu cür istifadə etmək mümkündür. Çünki buraya çox sayda argument, element və motiv daxildir. Hörmətli izləyicilər, bugünlük sizə çatdıracaqlarım bu qədərdir. Bildirim ki, kanal üçün efiri davam edir. Qarşıdakı dəqiqələr arasında bizim verilişlərimiz, müzakirələrimiz və məlumatlarımız olacaq. Siz də yayımlarımızı bəyənib paylaşaraq öz fikirlərinizi, öz suallarınızı bildirməyi unutmayın. Növbəti efirdə görüşməyə ümidi ilə sizinlə sağollaşıram. Hələlik.